Ruhun səyahəti elə bir sirdir ki, bunu hələ indi anlamağa başlayırıq. Sənin indiki görünüşünün bundan əvvəlki inkarnasiyadakı görünüşünün demək olar ki, eynisi olduğunu öyrənməyin səni təəccübləndirərmi? İmam Əhməd Əl-Həsən əleyhissalamdan ruhun yerləşdiyi bədənlər haqqında soruşulduğu zaman belə buyurdu. Hər bir ruhun müəyyən sayda fərqli surətləri var. O, bu və ya buna yaxın surətlərdə inkarnasiya edə bilir. İmam Əhməd Əl-Həsən əleyhissalam bugün eynilə bundan əvvəlki inkarnasiyasında olduğu kimi görünən insanlardan bəzi nümunələr açıqladı. Bənzərlik çox heyrətamizdir. Və insan bu yerdə dayanmalı və öz ruhu haqqında həqiqətən də düşünməlidir. Ruh niyə bu dünyaya təkrar-təkrar qaytarılır? Bu yer imtihan yurdudur. Nə cənnətdir, nə də cəhənnəm. Bəlkə də ruhun qayıtmasının ən mühüm səbəblərindən biri ona verilmiş ilahi vəzifəni yerinə yetirməkdir.